Olan olub, keçən keçib bəlkə də. İndi daha kövrəlməyin yeri yox. Ömrü boyu belə gəlib mənim ki, əvvəlindən biri vardı, biri yox. Uzaqdaydı mən istəyən uçaqlar. Ürəyimdən gəlib keçdi sazaqlar. Atalıydı, analıydı uşaqlar. Bizim evdə biri vardı, biri yox. Gözlərimə doldurmuşam yağışı. Bir köynəkdə keçirmişəm mən qışı. Şalvar, pencək geyinərdi daytuşum. Məndə isə biri vardı, biri yox. Üzüm güldü, tələbəyəm deyəndə. Utanırdım dost pencəyə geyəndə. Məllim ilə dil tapa bilməyəndə qiymətimin biri vardı, biri yox. Qəlbim yandı ilk sevgimdən, eşqimdən. Dara düşdüm, əl ummadım heç kimdən. Məclislərdə can deyib, can eşidən dostlarımın biri vardı, biri yox. Mən orduya nələr görüb getmişdim. Ürək qırıb, ürək alıb getmişdim. İki qıza könül verib getmişdim. Qaydanda biri vardı, biri yox. Uzaq gəzdi, əmi, dayı, bibilər. Söz arası mənə evlən dedilər. Nişan üçün iki şey istədilər. Məndə isə biri vardı, biri yox. Vaxt gələcək, sən özün görəcəksən. Çox suala gözünü döyəcəksən. Vaxt gələcək, sən özün deyəcəksən. Deyəcəksən, biri vardı, biri yox. Allah rəhmət eləsin, nüsrət kəsəmənliyə ruhu şad olsun şairin.